Qaxda ev yanaraq külə dönüb, yanğın rayonun Dəymədağlı kəndində kənd sakini Seyfəddin Hacıyevə məxsus ümumi sahəsi 165 kvadrat metr olan kürsülü bir mərtəbəli fərdi yaşayış evində baş verib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Qax rayon Dövlət Yanğından Mühafizə hissəsinin 3 yanğın söndürən maşını və şəxsi heyəti cəlb edilib. Yanğının yaxınlıqdakı tikililərə keçməsinin qarşısı alınıb. Yanğın nəticəsində evin yanar konstruksiyaları əşyalarla birlikdə yanıb. Xoşbəxtlikdən xəsarət alan olmayıb. Yanğının hansı səbəbdən baş verdiyi aparılacaq araşdırmalardan sonra bəlli olacaq.